Salam, kanalıma hoş geldiniz. Gününüz xeyirli uğurlu olsun. Dostlar, bu videoda mən Koreya üsullu hamburger hazırlayacağım. Adet elədiyimiz hamburgerlerden çok farklanır. Buyurun izleyin. Bizə lazımdır 180 gram un, 1 çay kaşığı duz, 2 xörək kaşığı yarım şəkər. Bunları karıştırıram. Daha sonra üzerine 2 çay kaşığı quru maya əlavə edirəm. Yenidən karıştırıram. Və 120 milli ilıq süd əlavə edib yoğururam. Yaxşıca yoğurandan sonra üzerine ev temperaturunda olan 35 gram kereyağı əlavə edib yeniden xəmiri yoğururam. Yağ tamam xəmirin içində həll olunandan sonra baxın bu cür xəmiri masanın üstünə çırpıram, atıram. Və salam, xəmrimiz hazırdır. Üstünü örtüb, bir saatliyinə acımağa qoyuram. İçlikdən ötürü bizə lazımdır 1 ədəd soğan, balaca soğan, 1 ədəd böyük pomidor, soğanı kub şəklində doğrayıb, bir tavaya töküb qovururam. Pomidoru da həmçinin kub şəklində doğrayıram. Yüz gram ət lazım olacaq, ət maşından keçirilmiş. Bir ədəd turşu xiyar lazım olacaqdır. Soğanı biraz qovurduqdan sonra əti əlavə edirəm, qovururam. Daha sonra bir xörək qaşığı əzilmiş sarımsağ əlavə edirəm. Duz əlavə edirəm və qara istiot. Daha sonra üzərinə bir xörək qaşığı soya sosu əlavə edirəm. Yaxşıca qovururam ki, suyu çəkilsin. Bir ayrı kasada yarım xörək qaşığı keçub və 2 xörək qaşığı dolu mayonez əlavə edirəm. Üzərinə də qırmızı istiot. 1 saat keçdi, xəmirim acıdı. Xəmiri 6 bərabər hissəyə bölürəm. Yuvarlaq edib bir kənara qoyuram, biraz gözlədirəm, təxmini 5-10 dəqiqə. Daha sonra, baxın, bu şəkildə yayıram. Ortası hündür olmalıdır, qıraqları isə nazik. Bunu mütləq etmək lazımdır, dostlar. Bu cür etmək lazımdır, çünki belə etməsəniz pişən zamanı yırtıla bilərlər. Beləcə yayandan sonra qovurduğum əti dediyim kimi suyu tamamilə çəkilməlidir. 6 hissəyə bölürəm. Bir hissəsini xəmrin üzərinə tökürəm. Biraz pomidor və 2 dilim tutma xiyardan əlavə edirəm. Yaxşı olardı ki, üzərinə nazik Holland pendiri də qoyasınız. Məndə olmadığı üçün qoymadım və mayonezli qarışımından bir çay qaşığından az demək olar ki, yəni mayonezli qarışımı da 6 hissəyə bölürdüz. Bölürəm. Beləcə bükürəm. Yaxşı pükmək lazımdır. Yırtılmasın.
biraz əlimdə sıxıram. Alt hissəsinə un vururam. Və pişirəcəyim qabın üzərinə yerləşdirirəm. Hamısını bu şəkildə edirəm. Üstünü örtürəm. Yarım saat gözlədirəm, dostlar. Yarım saatdan sonra üzərinə bir yumurtanın sarısının üstünə 2 xörək qaşığı süd əlavə edib üzərinə çəkirəm. Sobanı da əvvəlcədən 180 dərəcədə isitmək lazımdır. Yumurtanı çəkəndən sonra üzərinə küncüt səpirəm. Budur, artıq hazırdır. İndi qoyuram pişməyə, sobada pişməyə. 10-15 dəqiqəyə pişəcəkdir dostlar. Özünüz görəcəksiniz. Birinci alt gözündə pişirirəm. Üstünə biraz sarı nöqtələr düşəndən sonra yuxarı gözə qaldıram. Budur dostlar. Çox dadlı, inanın mənə, çox dadlı bir hamburgerlər alındı. Hazırlayan hər kəsə nuş olsun. Əziz dostlar, videomu bəyəndinizsə, bəyən düyməsini basmağı və kanalıma yeni qoşanlarsa, abunə olmağı unutmayın. Yeni videolarımı gözləyin. Hələlik!